Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin xüsusi qonağı, bir zamanlar tez-tez evlərimizin qonağı olan öz gözəl təbəssümü ilə bizi sevindirən televiziyamızın unudulmaz ismi Xalidə Əhmədovadır. Xalidə xanımla ölkə gündəmini, televiziyamızı və mediamızı müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Xalidə xanım, xoş gəlmiş. Çox təşəkkür edirəm. Təşəkkür edirəm ki, məni saymışsınız, seçmişsiniz, dəvət eləmişsiniz. Və eyni zamanda da buradan məni sevən tamaşaçılarımı da salamlayıram. Xoş gördük deyirəm. Yəni, çoxdan da məni eşitmirlər, görmürlər və bu günləri mənə diqqətlə qulaq asınlar. Xalidə xanım, ilk sualım. Hal-hazırda nə işlə məşğulsunuz? Televiziya əlaqələriniz qalıbmı, qalmayıbmı? Yox, televizyla əlaqələrim qalmayıb. Açın deyim ki, yəni bir bu indiki ASTV-nin sədri, reportyor dəvət eləmişdi məni. Getdim, mənə tapşırıq verdi ki, ictimai şura yaratqınan və 5 nəfərdə üzvü olsun, mən sizi təsdiq eləyəcəm. Və sizin bilginizə, sizin dünya görüşünüzə, sizin diksiyanıza bizim böyük ehtiyacımız var da bu günləri. Dedim, yaxşı oldu. Gəldim, hazırladım, üzvlərimi də seçdim. Yəni, bir də zəng vurdum köməkçisinə ki, bəs mən hazıram da üzvlərimlə bir yerdə. Orada üzvlərimlə çox belə maraqlı insanlar vardı, yəni seçmişdim. Misal üçün, Azərbaycan Dövlət Televiziyasının keçmiş baş rejissoru Vasif Babayev, ondan sonra Alim Nəbioğlu, Dünya TV-də işləyir, prodüsordur. Eyni zamanda Davud müəllimin rəhmətliyin tələbəsi olubdu. Sonra Svetlana xanım bayramı var. Svetlana xanım bayramı, Tofiq bayramın bacısı da bilirsiniz. Yaxında həmişə siyasi şuranın üzvü olubdur. Çox bayvo qadındır, çox danışığı, natiqliyi, çox gözəldir yəni. Yəni, ədəbiyyatı güclüdür. Və sonra Nigarı dəvət elədim, Mobil Əhmədovun qızını. Yəni, o da çox bacarıqlı qızdır. Və bir də ATV-dən bir qız var, Sevinç xanım. Onu, üstündən bir ay keçdi, zəng vurdum ki, bəs belə də hazıram gəlim, xəbər çıxmadı bundan. İki ay keçdi, axırda köməkçisi dedi ki, Xalidə xanım, siz gəri orada siyasi ictimai şöbənin müdiri Əli Həsənovun adını çəkməyidir. Dedim, niyə? Deyir, çünki onun bir göstərişi ilə bu deyir, nə eləyir-eləyirsə, efirdə nə isə yazılır. Elə bununla da oğlum o kitab bağlandı. Əli də niyə görə məni sevmir? Çünki 17-ci ildə hörmətli prezidentimiz jurnalistlərə ev ayırmışdı. Məni də o siyahıya, Allah canını salamat eləsin, Abid Şərifov saldırdı. Ailə dostumuzdu, Davud müəllimlə rəhmətli ilə çox yaxın olubdu. Və ona dedi, mənim yanımda şəxsən zəng vurdu, dedi, Əli, Xalidə xanımın həyat yoldaşı Davud Əhmədov üçün heç nə eləmədiniz? Bu dünyadan dərmanlarını almağa belə pul olmadı, köçdü, getdi. Amma heç olmasa Xalidənin evini verin ki, onun oğlunun 38 yaşı var, qoy evləndirsin oğlunu. Və o mənim evimi oğlum bir həftə qalmışdı artıq evlərin paylanmasına. Baxdım ki, internetdə siyahıdə yoxam. Və sonra bəzi jurnalistlər çıxış elədilər, dedilər ki, jurnalistika üçün hörmətli prezidentimizin ayırdığı evləri Əli Həsənov 40 mindən satıb. 40 min manata, 150 min evi oğlum, kim almaz 40 min manata? Bax, mən qaldım oğlum evsiz o gündən bu günə. Bax, o nə qədər ki oradadır. Əvvəllər orada biri də vardı humanitar şöbədə, Fatma Abdullazadə. Bunlar, yəni o mənim Ankaradakı fəaliyyətimi görüb, paxıllığımı çəkirdilər o insanlar. Nə qədər ki, indi orada Əli Həsənov vurdu, mən nə prezidentə qayda ala bilirəm, nə evimi yeniyə bərpa eləyə bilirəm, nə də fəxri adlarımı. Amma hörmətli prezidentimlə də çox yaxınam oğlum İlham Əliyevlə. Elə o məqama toxunacaqdım. Siz Türkiyənin 9-cu prezidenti Süleyman Dəmirəlin mənəvi qızısınız və belə deyim, tez-tez Heydər Əliyevlə, mərhum Heydər Əliyevlə görüşləriniz də olub. İlham Əliyevlə sizin görüşlərinizin qarşısını kim alır? Ümumiyyətlə, bu qarşılaşdığınız bütün bu problemləri ona deməyə kim əngəl yaradır? Elə Əli Həsənov.
Oğlum, bütün məktublar, nələr gəlirsə də prezidentin adına, hamısı onun əlindən gəlir keçir də. O qoyar ki, mən orada şikayət, o bilir ki, mən artıq şikayətimi eləyəcəm də. Deyəcəm prezidentimə ki, hörmətli prezidentim, bu Əli Həsənovu çağırın yanınıza bura. Ona bir sual verin ki, Xalidənin evini neynədin? Baxa nə cavab verəcək? O bir tutarlı cavab tapacaqmı? Ona görə o istəmir ki, mən görüşüm prezidentlə. Amma mənim alternativ yolum var, görüşəcəm, mütləq deyəcəm. Və ona o əgərləri bir tutarlı cavab tapmasa, Elçin, mən onu da prezidentimdən xahiş edəcəm ki, onu göndərsin 28 aprelə, 28 maya. Getsin orada voucher satsın yenə də. Əvvəllər necə voucher satırdı? Onun başqa sənəti ola bilməz. O necə ola bilər ki, o gəlsin İlham Əliyev kimi bir şəxsiyyətin yanında onun köməkçisi olsun. Adam utanarı xəcalı. Mən şəxsən xəcalı çəkirəm. O adama ümumiyyətlə salam verməyə utanıram. Arvadı bir tərəfdən aləmi dağıdır, məhkəmələrdə sürünür. Özü belənki nə, daha kimlərdən kimlər. Hamısı, açıqca söyləyim ki, bugünkü iqtidarda olan, istər parlament olsun oğlum, istər prezident aparatında bəzi məmurlar olsun, bunlar hamısı milli quldurdular. Mən bunları belə çağırıram. Və bugün mən sevinirəm ki, nə yaxşı 2005-2006-cı ildə mən namizədliyimi qoymuşdum, millət vəkili namizədliyimi. Nə yaxşı ki, seçilməmişəm. Mən də o quldurlardan biri olacaqdım orada. O deyir, bir bağın içərisində tək bir gül neyə bilər ki? O birisi tikanlar olar, bunlar hamısı batıracaq da o gülün də adını orada. Ona görə də yəni, mən bu günləri, burdan bəlkə şansım olacaq bu günləri prezident baxacaq 13-cü kanala. Qoy, baxsın və görsün ki, mən nə qədər həqiqətləri bilirəm və danışıram. O da mənə Heydər Əli üçün 70 illik yübileyində 93-cü ildə oğlum. Naxçıvanda keçirilirdi. Orada bir dənə məndən başqa qadın yox idi. Mən də o vaxt Ankara'da yaşırdım, oradan gəlmişdim. Yəni, Heydər Əliçin sevdiyi mahnılara qədər yəni, orada ifa elədim, çox gözəl tost edim. O rəqsi çaldıranda, Heydər Əliçin dedim, Heydər Əliçin, bu sizin kadrlarınız, hələ də dedim, onların qan damarlarında sizin qorxunuz var da, etkiniz var. İcazə verin, bir dənə tərəkəmə çaldırın, bunlar açılışsın, dedi, çaldır. Üçün bir dənə tərəkəbə çaldırdım Elçini. Bu və tanışların hamısını töktüm ortaya. O eyni zamanda da İlhamla, mən də İlhamla oynadım. Yəni, hətta acıqlandı orada jurnalistlərə ki, Türkiyədə jurnalistlər vardı. Deyir, bax, çox çəkmindir bizi. Yarın o bir gün gedəcəksiniz, deyir, Türkiyədə yazıb çizəcəksiniz ki, Sayın Aliyevin oğlu bir şarkıçı ilə bərabər dans yapıyordu. Dedim, nədən qorxursan, qaynatom burada, atom burada, əmlərim burada, nədən qorxursan ki, belə ki, nə şey danışa bilməzlər ola. Yəni, demək istəyirəm ki, o həmişə, deyəlim ki, bu devlətçiliyimizi quranlardan biriyəm mən də. 88-ci ildə Azadlıq meydanında ilk və yeganə qadın ilk dəfə mən çıxmışam tribunaya. Ondakı siqnal gəlmişdi Azərbaycan Dövlət Televiziyasını, cəhvəşçilər gəlib dağıdacaqlar, beləncə ilə dedilər. Və mən ardayana bilməzdim, yəni dözmədim buna. Onun üçün də o vaxtda elə Besplat naparırdı bütün maşınlar meydana. Bir qırmızı jiquli əl elədim oğlu. Bizimkilər də hamısı ağzını bağlayıb, deyəmlər televiziyanın qabağındakı simbolik olaraq ağzımız bağlıqda bizə icazə vermirlər danışmağa. Onda da ideoloji şöbənin müdiri Əfran Daşdəmirov idi. Bax, bu ideoloji şöbəyə kim gəlirsə oğlum prezidentə bax, hamısı yaramaz adamlardır. Heç bir zaman bir dənəsini, bir nəfərin adını çəkə bilərəm, amma o da ideoloji şöbə dördü də. Üçüncü katib sayılırdı o zaman, Qasan Azizviç, Həsən Həsənov. Sonra bir başnazirimiz oldu. Çox dəyərli insandı o, olduqca. Çünki biz onunla bir yerdə, Politeknik İnstitutda, Bədöyüz Valet Kollektivində bərabər iştirak eləmişik. O turba çalırdı estrad orkestrində. Mən də solist idim, də oxuyurdum, həm də konsert aparırdım hər zaman. Bunu qoyub o birisinin üstünə getdim. Yəni, mən bu günlər demək istəyirəm ki, Qasan Aziz işindən başqa, ora kim gəlibsə, yararsız adamlar gəlib. Və mən meydana gəldim, çıxdım. Yarım milyonun içərisindən oğlum yol ayırdılar mənə vətəndaşlarım. Onlar məni sevirdi, tanıyırdılar yəni. Və bir baş gəldim, çıxdım səhnəyə və səhnədə də artıq pləkanlarda Sabir Üstamxanlı əlini uzatdı, məni qaldırdı. Və orada da etibar, mən onu çox istəyirəm etibarı, açıq söyləyim sizə. Özü biz ona zarafat, hamız etiş-etiş deyirdik. Etibar da mənim yaxama Azərbaycan bayrağını taxdı. Elə bil ki, oğlum, o bayraq o günü taxıldı və 90-cı ildə mən həmən bayrağı dünyanın 60 ölkəsində tanıtdım Ankaradan.
Ankara'daki Azərbaycanda artıq qan su yerinə axırdı 19-dan 20-sinə keçən gecələr. Orada mən qoşuldum artıq Milliyyətçi Hərəkət Partiyasına, ülkücülərə, bərabərcə, hamı Azərbaycanı necə müdafiə edir? İndi də oğlum, tüklərim tikən-tikən olur. 100 metr uzunluğunda bayraqların, Azərbaycan bayraqlarının altına girmişdilər. Onda amma bizimkilər hələ qorxurdu o bayrağın adını çəkməyə. Və orada Tan Doğan meydanı var Ankara'da. O meydanda oğlum, mən Azərbaycanın üç rəngi bayrağını Rusun gözü önündə, Çernişov vardı orada onların böyük elçiləri, Albert Sergeyeviç. Onun gözü önündə yandırdım Sovetin bayrağını, yerinə üç rəngi bayrağımızı ucaqdım. Mən həmən qadınam. Və dünyanın 60 ölkəsində Azərbaycanda olub bitənləri hər hansı bir nömrəni oğlum yığırdım Azərbaycandan. Kim olursa olsun, sadə vətəndaş, vəzifəli kimdir də, çıxırdılar telefona. Və deyirdim, anlatın canlı-canlı ki, Azərbaycanda nələr baş verir. Çünki mən burada yox idim, Türkiyədə idim, görməmişdim gözümü. Amma televiziyada, türklər nə çəkirdisə, oğlum, Azərbaycandan heç nə çıxmırdı. O vaxtda blokada idi Azərbaycanda. Amma türklər nə çəkirdisə, aparırdı, onu görüb biz elənçinə hərəkət edirdik, çıxış edirdik yəni. Xadə xanım, bayrağa toxundunuz. Azərbaycanda bayraq bayramına, dövlət bayrağı gününə olan saygı sizcə kifayət qədərdimi? Nəzərə alın ki, bayraq meydanı bayraqsız qalıb, bəli. Bayrağımız başayaq asılır, özdə rəsmi bəli, şəkildə var. Bəli, rənglərin deyişik asılırlar. Yəni, bu sizcə bunun səbəbi nədədir? Bunun səbəbi, oğlum, bizi idarə eləyən nə qədər ki, Azərbaycanda yönəticilərin içərisində nənələri, dayları, erməni olanlar var, oğlum, biz heç bir zaman düzgün yoluna getməyəcəyik. Bizi onlar idarə edirlər. Hansını qaldırırsan, nənələri, dayları, hərəsinin birinin bir ermənilik var bunlarda. Birinin arvadı, birinin hər birisində də, yəni, uşaqlar da eləcəyinə. Hətta bu, çox gözəl bir sual verdin də, Elçin. Deməli, o 90-cı ildə Rusun bayrağını yandıranda mən. Eyni zamanda da Azərbaycana yardım göndərmək istəyirəm. Və Rus səfirliyi icazə vermir. Elə orada yaxaladım mən Rus səfirini. Dedim, Albert Sergeyeviç, mən Azərbaycanlı qızı olaraq Azərbaycanıma, doğma vətənimə dedim, ermənilər kimi Avropanın modern silahlarını göndərmirəm. Mənim evlatlarımın, qardaşlarımın qanı axır Azərbaycanda. Mən qan və dərman göndərirəm. Niyə izin vermişsiniz? Hə? Niyə izin vermişsiniz? Bax, onda mənə belə bir sual verdi. Dedi, Halidə xanım, zaman-zaman, türkçə gözəl danışırdı, zaman-zaman belənki konfliktlər yaşamışsınız, deyir ermənilərlə Azərbaycanda. Bəs ilk barış əlini kim uzadıb? Dedim, siz unutmayın ki, biz Dədə Qorqudun, dedim, nəvələriyik, evlatlarıyıq. Bizim tariximiz çox zəngin və qabarıqdır da, yəni tariximiz, qədim tariximiz var, dedim. Hər zaman, dedim, bizim ən yaxşı samballı oğlanlarımız, pullu varlı oğlanlarımız bu erməniləri saxlayıblar və yaxud da ermənilərlə evləniblər, arvadları olub, dedim. Biz, dedim, əl uzatmışıq birinci barış əlini. Bunu deyəndə belə vurdu sırtıma əli ilə. Dedi, sizin kimi Azərbaycanın qızları var, Azərbaycanın sırtı yerə gəlməz. Siz sabah saat 11-də mənim yanımda olun. Mən çalışacağım ki, Moskvadan izin alım. Nəysə, şey də götür gəlginən, dedi. Səhiyyə nazirini, Xəlil Şıvğını idi o vaxtı Səhiyyə naziri, çox şəxsiyyətli kişilərin biridir. Və Azərbaycan, getdi onun yanına, borş pişirmişdi, nəmkatli edir, çoxdan da buradasan, yəqin borş yeməksən. Onunla çörüyü də yedi və dedi ki, mən izin almışam Xəlidə xanım. Nə qədər istəyirsə, neynə, amma buradan deyil, birbaşa samolyot yoxdur da, Xəlil Şıvın dedi ki, sizi ilgiləndirməsin o, biz hərbi uçaqlarla göndərəcəyik, elə də oldu yəni. İki samolyot, bura oğlu, mən yardım göndərdim onda Xəlil Şıvın əlinə, Qızılayın, yəni Qızılayına. Və arxamda təbii ki, artıq o vaxt baba var, arxamda türkeş kimi şəxsiyyət var yəni. Ya buradan gələn bəzi uşaqlarımıza da çox köməklərim dəyib mənim orada Gülxanı xəstəxanasında onlara düzəltdirmişəm. Birinin qolu yox, birinin bacağı yox, protezlər oğlum. Xahiş edirdim orada, onlara tapşırıq verirdim. Səfirimiz belə şeylərdən uzaq idi. Kiminlə problemi vardı, belə deyirdi, gedin Dəmirəlin qızının yanına, o sizə kömək eləyəcək. Eləyirdim də, mənim borcum idi bir vətəndaş kimi, ana kimi yəni oğlum. Bunları eləyirdim. Ona görə də deyirəm, bax, bizi idarə edən bunlardan qurtarmalıyıq canımızı. Xüsusilə də parlamenti. Sonra bir də qarşıdan oğlum indi şey gəlir də, bilirsən. Bələdiyyə seçkiləri. Bələdiyyə seçkiləri.
O bilməm sənin sualların içində var yoxsa? Var idi. Əslində belə deyim, hər insanın yaşadığı ərazi üzrə bəli. Sualları verirəm. Ümumiyyətlə siz bələdiyyənin hər hansı bir fəaliyyətinlə rastlaşmısınızmı? Ümumiyyətlə sizin şikayətlərə, təkliflərə baxılıbmı? Mən sizə açıqca söyləyeyim, Biləcərinin bələdiyyəsi çox fəal bələdiyyədir. Çünki orada elə bir şəxsiyyət bələdiyyə rəhbərdir ki, İlham Xəlilov, Allah onun atasını qəni-qəni rəhmət eləsin, heç nədən var edən oğlandı yəni. Amma öz yağında qovrulur daima. Bax, mən onunla konkurent idim də keçən bələdiyyə seçkilərində və demək olar ki, 120% mənə səs verilmişdi. Özü çağırdı mənə, dedi Xalidə. Bütün səslər Baxşəlinin qızına verilib, atamın adı Baxşəlidir. Amma sən istəyərsən ki, mən türmüyə düşüm. Dedim, Allah eləməsin, siz niyə cəzaevinə düşməlisiniz? Deyir, çünki o most var, deyir, tikmiş, amma keçid var, biləcək. O yenidir də oğlum, qabaq. Orada o qədər tıxacı olurdu ki, hamilə qadınlar skorpomuşda doğurdular. İnanırsan, elə vəziyyət yaranırdı. Və indi qəşin piyada ayrıca gedir, maşınlar iki tərəfli gedirlər, gəlirlər. Və deyir, o randir tikdirəndə, Xalidə ham, 2 milyon hələ devlətə borcum var mənim. Əgər mən onu verməsəm, çalışmasam, mən susacaqlar. Dedim, Allah irraq eləsin, Allah eləmə. Ged öz yağında qorul, mən çəkilirəm. Elə də olur və mən onun işini bəyənirəm. Amma mən nəyi bəyənmirəm? Bugün mənim bəyənmədiyim şey icra hakimiyyətlərdir. Başda bu Eldar Əzizovun oturduğu bina olmalı, baş şey, nədir bu, icra hakimiyyəti. O başda olmaq şərti ilə bütün icra hakimiyyətləri buraxılmalıdır. Bunlara Azərbaycanda ehtiyac yoxdur. Bunlar birbaşa özlərini elə hesab edirlər ki, bunlar prezidentin orada nümayəndəsidir. Bəs ay, baş uz baxsın, prezidentin siz nümayəndəsisiniz, niyə onun adına xələl gətirirsiniz, niyə ona xəyanət edirsiniz? Xidmət elində bu kişiyə. Niyə görə İlham Əliyev tək qalmalıdır ortada? Mən bu günləri, inan oğlum, mən İlham Əliyevi tək görürəm. Onun bir dənə kadrı yoxdur yanında ki, ona xidmət eləsin, ona kömək eləsin. Axı, utanın da, Heydər Əliyevin çörəyi yiyirsiniz siz bu günləri. O cür şəxsiyyət, onun İlham Əliyev kimdir? Heydər Əliyevin bizlərə əmanətidir. Ya adam əmanətə xəyanət eləyər, eləmək olmaz. Mən açıq sizə söyləyim ki, oğlum, düz 13-cü kanalın prinsiplərində bilirəm. Amma mən ikinci adam Azərbaycanda görə bilmirəm ki, İlham getsin, o gəlsin onun yerinə. Ümumiyyətlə, bu kadr dəyişikliyini bəyənirsiniz? Yəni, bunun bir effekti olacaq, yoxsa? Adam, bu kadr dəyişikliyi belə olmamalıydı. Bu... Cinayətkardır bunlar hamısı. Bunlar cinayətə cəlb olunmalıydılar. Rövnəq Abdullayevin oğlu haçan 2 milyon qazandı? Harada qazandı oğlum? Rövnəq Abdullayev, deməsin, nərə şəxsi münasibətimə görə danışıram? Yox, mən Davud müəllim 4 ildir rəhmətə gedib, onun kitabının çapı üçün oğlum, Allah səni də keçənlər bir rəhmət eləsin. Mən müraciət elədim Rövnəqə. Mənə bu boyda məktub gəldi ki, biz dövlət təşkilatıyıq, dövlətdən maliyyələşirik. Adı, bəs 2 milyonlardan çarptın, oğluva saat alıb taxırsan qoluna, o da gedir oğurlatdırır. Amma bir şeyə sevindim ki, nə yaxşı Azərbaycanlılar oğurlayıb, başqalarına qismət olmayıb da yəni. Yəni, demək istəyir, nəyin ki, o yəni, sən milyardlarla soqarı borçlandırmısan bu günləri, sən nə biçim qadırsan, o birbaşa oğlum türmüyə gedən, mən onu gülləliyərdim oğlum, açıq söyləyirəm, mən prezident olsaydım onu gülləliyərdim, tək onu yox, onun kimilər çoxdur. Hadı Rəcəbov, getsinlər, güllələsinlər də. Millətin bütün hüquqlarını yiyir orada. Adicə, uşaq pulu nədir ki, sən onu qızırğanırsan? Deyirsən ki, Çində uşaq pulu vermirlər. Adı, Çin bir qalxsa yerindən Azərbaycanı su ilə yuyar aparar. Sən haranı nə ilə müqayisə edirsən? Maraqlıdır ki, Çinin uşaq pulusunu misal gətirir, amma iqtisadiyyatını misal gətirir. Ay, sağ ol. Çin bütün dünyanı bürüyüb. Hər yerə gedir yəni. Hər elə bir yer yoxdur ki, onun Çinin istisalı malı olmasın orada. Azərbaycanda niyə olmasın? Azərbaycan balaca ölkə olmasına baxmayar oğlum. Bizim hər şeyimiz var. Yeraltı, yerüstü sərvətlərimiz var yəni. Niyə biz bunlardan yararlanmayaq? Hanı bizim qızılımız? Hanı bizim gümüşümüz? Yerin altında nələr yoxdur ki? Nə üçün bugünləri erməni onu yeməlidir orada? Zakir Həsənov hara baxır. Mən Zakir Həsənov onun yerinə olsaydım, çoxdan İlhamın qılığına girmişdim. Deyəcək, baş komandansın, bir dənə əmir ver, bir saatin içində mən alım da Qarabağı. Ona görə ala bilmir ki, oğlum. Burada oturan bizi yönətənlərin hər birinin Moskvada qohumu var, adamı var. Bunlar hamısı ajandır. Amma Zakir Həsənov deyir ki, Qarabağ döyüşlərinin başlamamasının səbəbi
beynəlxalq aləmin təsiri və beynəlxalq aləmdəki vəziyyətdir. Tamam, atam. Beynəlxalq təşkilatların xəbəri vardı erməni rusla birləşib gəlib Azərbaycan torpaqlarına sahib çıxanda. Hə? Onlar kim idi ki? Və yaxud da indi kimdilər? Kimdilər? Mənim hədiyyəmlə, mənim pulumla adam olan adamlardır da onlar. Yəni, ona görə oğlum mənə, mən Zakiri pisləmirəm, mən Zakir müəllimin xatirini çox istəyirəm. Bir komandan olaraq yaxşı komandandır. Ya o qədər gözəl, güclü ordusu var, onun texnikası var, hər şeyi var. Bir saatin içində alar Qarabağı. Amma gülləri bir olsun, hörmətli prezidentimizlə. Bir gecə bir də ayılar görək ki, maşallah, Qarabağı almışın. İnşallah. Və o günü oğlum çox gözləyirəm. 20 yanvar hadisələrinə toxunduz. O günlərdə ən çox təbliğat aparanlardan biri siz olmuşsunuz. Bu günlərdə belə bir hadisə baş verdi Bakı Slavyan Universitetində. Həmin hadisələrin əsas təşkilatçılarından biri olan Primakovun 90 illik yubileyi keçirildi. Düzdür, Bakı Slavyan Universitetinin rəhbərliyi dedi ki, bunu biz eləməmişik, Rusiya səfirliyi keçirib, amma məkan olaraq Bakı Slavyan Universitetidir. Bu fikirlərə, ümumiyyət, bu addımlara, bu fikirlərə, Ayaz Mütəllibovun da səhv etmirəmsə belə bir fikri olub ki, Primakovun orada belə bir böyük rolu olmayıb həmin hadisələrdə. Ümumiyyətlə, Ayaz hələ də qorxur, siz görsən. Siz o hadisələrlə bağlı düşüncələriniz bizə maraq olardı. Mən, oğlum, düşüncəm qətiyyən razılaşa bilmirəm belə şeyinə. O Slavyan Universiteti necə yana Rus səfirliyi təşkil edir? Kimdir Rus səfiri? Sənin oturduğun məkan, ev, ora Rus səfiri necə soxula bilər? Sən icazə verməsən, Rus səfiri kimdir ki, gəlsin orada təşkilatçılıq eləsin? Bu bir. İkincisi də Primakov Azərbaycan xalqının qanına bulaşmış adamdır. Təpədən dırnağa oğlum. 20 yanvar faciəsini o törətdi. O vaxtı Azərbaycanın ikinci katibi vardı, Rus. Ay, nə idi, familiyası yadımdan çıxdı. Tanınmış adamdır. Sən uşaqsan, oğlum, yadıma gəlməz. Necə, bəlkə arada yadıma düşdü, deyim. Yəni, o adam, onunla biz bir yerdə oturduq bu şeyin, Əliyağa Vahidin heykəlinin açılışı idi. Allah rəhmət eləsin, Arif Mansurovu, Mansurovlar ailəsindən olan kişi idi və Təbiəti Mühafizə Komitəsinin sədri idi. O vaxtı ki, məni yanvar faciəsi dönəmində Türkiyədə geniş Rusun bayrağını filan yandırdığıma görə, mən gəldim, dedilər, millətin dərdi sənə qalmışdı. Məni işimdən çartdılar oğlum. O dönəmdə çartdılar da məni. 90-dan sonra mən televiziyanın üzünü görmədim. Və onda Arif Mansurov idi, həmən o ikinci katib idi. Aynı dilimin ucunda da adamın adı. Və mən, üçümüz oturub çay içirdik filarmoniyanın bağında və Əliyağa Vahidin heykəlinin açılışını elədilər orada. Çox da gözəl heykəldi və doğrudan Əliyağa Vahiddən söz düşmüşkən oğlum da, indi gələcəm ona da. Onu deyim də, yəni sonra Əliyağa Vahidə, o kişi dedi ki, Azərbaycana təsir eləyən birbaşa Primakovdur. Rusluya özdə kişi. O dedi, birbaşadır o adamdır, Moskvadan kurir Rus eləyir. Yaşı, bu adamı necə, mən anlaya bilmirəm. Bax, prezidentimiz hara baxır? Bax, bu adamı niyə soxurlar Azərbaycana? İcazə verməsin də. İcazə verməsin. Kim daxı o Azərbaycana gəlir? Onun bütün əlləri, vücudu, hər tərəfi Azərbaycan gənclərinin qanına bulaşıb. Onu Azərbaycana buraxmaq olmaz. Düşmənidir bir nömrəli Azərbaycan. O ki, qaldı Əliyağa Vahidə oğlum. O dönəmdən, yəni bu... Hacbalağın dönəminə qədər o öz yerində oturmuşdu qəşəng filarmoniyanın həyətində. Bir arada getdim, gördüm, Əliyağa Vahid yoxdur orada. Götürüm. Niyə götürmüşsünüz? Və mən buradan hörmətli Mehriban xanıma səslənirəm. Səslənirəm, Mehriban xanım. Bugün sizin gördüyünüz, dünyada gördüyünüz xeyirxah əməlləriniz çoxdur. Bunu mən çox bəyənirəm və sevinirəm də buna. Amma... Sizin o muğamatı dünyaya tanıtmanız, Azərbaycanı indi muğamatı ilə tanıyırlar dünyada. Bu sizin əməyinizdir, zəhmətinizdir. Bunları görməmək üçün kör olmaq lazımdır. Amma bir anlığa fikirləşin, o xanəndələr ki, muğamat oxuyurlar, qəzəllər oxuyurlar oğlum, o qəzəllərin 90%-i Əliyağa Vahidindir. Siz Əliyağa Vahidi necə aparıb o qala divarlarının arxasına ata bilərsiniz? İnanın, mən ağlayıram hər dəfə oradan gedəndə. Bax, indi də mənə çox pis təsir eləyir. Əliyağa Vahid kimi şəxsiyyət olub, zamanımızın Füzulisi deyə Əliyağa Vahid. Onu xahiş eləyirəm sizdən.
Hörmətli Mehriban xanım, onun heykəlini yenidən gətirin, otursun. Orada bir gül, güldanı qoyublar. O güldanı oradan təcrid edin və onun yerinə təzədən gətirin, Əliağa Vahidi yerinə oturun. Baxın, o zaman xalq sizə necə hörmət eləyəcək. Sonra bir də Mehriban xanımdan söz süpət düşmüşkən, mən İlhamı da ondan ayırmıram, hörmətli prezidentimizi. Bir dənə də bir arayış verəcəm oğlum. Bu yaxınlarda siz də bilirsiniz ki, Azərbaycanın neft milyonçusu Tağıyevin nəvəsi gəlmişdir. Növbəti sualım onunla bağlı idi. Öncədən oxuyuram, sənin suallarını. Oyla bağlı idi. Elə həmin ərazidə Hacı Zeynalabdin Tağıyevin, Azərbaycanın məşhur milyonçusu, əsl vətənpərvər deyərdim. Bəli, bəli. Onun heykəli ucaldılacaqdı, amma bu ərəfədə onun nəticəsi Alban Kod Fransadan Azərbaycana səfərə gəldi və düzünü deyim, kifayət qədər layiqli qarşılaya bilmədi onu. Yəni, doğrudur. Ən azından Hacı Zeynalabdin Tağıyev şəxsiyyətinin qarşısında olan borcumuzu ödəyə bilmədi. Bəli. Ümumiyyətlə, sizcə nə dərəcədə doğrudur? Nobel qardaşlarının villası muzeyə çevrilir, amma Hacı Zeynalabdin Tağıyevin Mərdəkanındakı imarəti bərbad vəziyyətdədir. Və onun üçün mən ona toxunmaq istəyirəm. Birincisi, hörmətli prezidentimə burada müraciət eləyirəm. İlham Eydarəyiş, sizdən son dərəcə xahiş edirəm, əgər bu günləri bu səhifə yol verilibsə, kimsə sizə danışmayıb ki, o oğlanın Azərbaycana gəlişini. Amma mən burdan sizə deyirəm, yəni Zeynalabdin Tağıyevin nəticəsini bir daha Azərbaycana dəvət edin, onu özünüz qarşılayın kabinetinizdə. Onun, demirəm ki, dədəsinin tikdirdiyi imarətləri, amma siz özünüz bir prezidentimiz olaraq, Azərbaycan prezidenti olaraq, ona bir 4 otaqlı, 5 otaqlı, gözəl bir yerdə mənzil hədiyə edin. Özü də ki, ölür Azərbaycanlı qızı ilə evlənmək üçün. Bir dənə də qəşəng Azərbaycanlı qızı alın ona, ona gözəl toy edin, o da Butaşadlı sarayında, o həmsi sizin əlinizdədir və onun adını da deyişin, familiyasında Tağıyev qoyun. Yəni, elə Zeynal Tağıyev qoyun getsin də, dədəsinin adına uyğundur addı və evlənsin Azərbaycanda qalsın. Və mən o uşağın bura gəlməsini, özü də tarixçidir və özü də etiraf elədi ki, niyə Azərbaycan dilini bilmir. Deyir, babam mənə yasaq qoymuşdu, yəni Azərbaycanla maraqlanmağımı belə. Çünki onları da mən qınamıram. O qədər əziyyət çəkdilər ki, Azərbaycanda Sovet dönəmində. Sara xanımın, mənim çox yaxşı yadımdadır oğlum, bütün paltosunun altında dokumentləri sancaqlarla sancaqlanmışdı. Belənçiyinə gəzirdi, o paradnıda yatırdı, atasını tikdirdi evin paradnısında. Yəni, demək, heç olmasa bu oğlana sahib çıxsınlar da. Bu olsun Azərbaycanlı. Özü də istəyir. Niyə olmasın ki, onun qoy nəticəsi? Bugün onu görəndə biz də sevinir ki, bu hər zaman Tağıyev yada düşsün. Tağıyev böyük şəxsiyyət olub yəni. Nələr eləməyib ki? Qız məktəbinə qədər açıb ki, Azərbaycanda məktəb olsun ki, bizim oğlanlarımız, gənclərimiz gedib fransız, ingilis filan oradan modern qızlar almasınlar. O kişi belə dərya kişi olub yəni. Yəni, Ağamusan Ağıyevin oğlu üçün, İsmail üçün, İsmailiyyə binası var, əlyazmaları fondu. O bina yarımçıq qalmışdı. Və Ağamusan Ağıyevdə simici idi axı, bir az. Və pul vermirdi, fəhlələr oran qutarsın. Gəliblər, Tağıyevə deyiblər ki, bəz belə-belə də. Deyib, qurbandı sizə pul. Yazış bir dənə çək, gedin filan yerdən alın. Qoşum, gedib alın. Yəni, o Tağıyev bitirdi o binanın sonunu. Yoxsa qalacaqdır eləncinə yarı-yarımçılıqda. O uşağa bir xatirə olaraq, yəni o da çox tez rəhmətə gedibdir. Daha doğrusu, özə qardaşının uşağı idi, Ağamusa götürüb onu saxlamışdı. Düz Ağamusa da çox əziyyətlər çəkib hədinə, özə biləcərli olub. Və mən misal üçün Ağamusan Ağıyevlə bağlı bir dənə bir təklifim var da, onsuz da heç bir təklifi prezidentimizə çatdırmırlar. Amma mən buradan o təklifimi də çatdırmaq istəyirəm, hörmətli prezidentimə ki, biləcəri bilirsiniz ki, oğlu biləcəri Azərbaycanın dünyaya açılan bir qapısıdır. Ona biganə qalmaq olmaz. Onun biləcərdə kuruq denən bir yer var, ora meydan deyirlər də, ploçut Rusya. Ora bomboş qalıb oğlum. Ətrafında cürbəcür maşınlar filan, sonra xırda evlər keçmişdən qalıb, tökülür də yəni orada, Tağıyevin bağ evi kimi.
Otaq adı o sözüm yarımçıq qaldı. Mehriban xanıma dediyim, Mehriban xanım çox xahiş eləyirəm. Bax xaricdə nə qədər siz xeyirxah işlər görürsüz. Kilsələri abad eləyirsiz. Bəzi abidələri abad eləyirsiz. Və bu çox yaxşıdır. Siz Azərbaycan üçün imza atırsınız dünyaya. Amma bir də gəlin o Tağı evin bağ evini xahiş eləyirəm. Onu da təcili abrasa alın ki, bu dəfə nəticəsi gələndə oranı gözəl görsün. Heç olmasa sevinsin və sizə təşəkkür eləsin. Və mən indi buradan Biləcəri haqqında prezidentimizə müraciət eləyəm. Düzdür, mən o Biləcəri ilə əlaqədar Çeyin oğluna müraciət eləmişdim. Nədir bizim Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun oğluna ki, yazmışdım özü açıq-açıq, tarixə düşmək istəyirsən, sənə desinlər ki, sən də metinatsan başqaları kimi, gəl Biləcərinin o Pluşud denən yerinə abad elə. Orada, oğlum, 4 dənə qarşısı dəmir yoludur, bu tərəfi, bir tərəfi də parkdır, ən gözəl prestijli yerdir, oğlum. Və orada 3 dənə böyük-böyük yeni tikillər eləmək olar. Bütün o xırda xuruş mağazalarda, yerləşdir onun altına da. Bomboş olacaq olsa mağaza kimi ora yerləşdirginər və tən ortada da boş bir dənə ağac var orada o ploşutda. Orada da Ağamusan Ağayevin heykəlini qoy. Altında da yazgınan ki, filanıncı ildə bu heykəli qoyan filan adamdır yəni. Düzdür, sən artıq tarixə düşdün də. İmza attın nə tarixə? Oğlum, mənə cavab gəlmədi o nəyə qədər. Yəni, niyə bəyənmədilər, ya nə tər şeydir, ya düşüncə qabiliyyətlərim yoxdur. Belə, bu cürə. İndi ona görə deyirəm ki, hörmətli prezidentimiz, siz özünüz qarışın bu məsələyə xahiş edirəm, Biləcərini abadlaşdırın, yəni o mənim dediyim fikirləri mütləq həyata keçirin. Ey, bir yox, qoy siz Ağamusan Ağayevin heykəlini qoydurun orada, qoy orada yazsınlar ki, Azərbaycan prezidenti İlham Əliyev bu heykəli qoydurur və siz də oyunla da elə tarixdə qalacaqsınız. Tarixdəsən, daha şəxsiyyətlərimizə qoyduğumuz hörmətsiz qanə edirmi? Məhəmməd Əmin Rəsulzadənin, məsələn, bariliyefi evinin qarşısındakı o tablo oğurlandı dedilər, sonra adını səhv yazdılar. Ümumiyyətlə, Məhəmməd Əmin Rəsulzadə şəxsiyyətinə hörmət nə cür olmalıdır sizcə? İlkin, Məhəmməd Əmin Rəsulzadə olmasaydı, bizim bu günləri bu azad respublikamız olmazdı, bünövrəsini çünki o kişi qoyur. Nə olsun ki, 20 ay saxlaya bilib, amma ruslar gəlib dağıdıb da, yəni. Məhəmməd Əmin Rəsulzadə olmasaydı, nə o cümhuriyyət olardı, nə də bugünkü cümhuriyyətimiz davamı. Düzdür, Allah rəhmət eləsin Heydər Əliyevi, şərt o deyir ki, deyir, qurasan bəziləri deyirlər beləcəyinə, onu qoruyub saxlamaq var. Bəli, qoruyub saxlamaq Heydər Əliyevə minnətdar olmalıyıq biz onun üçün. Amma Məhəmməd Əmin Rəsulzadə elə bir dar zamanda, yəni, elə bir çətin vəziyyətdə o cümhuriyyəti qurdu ki, nə qurbanlar verərək, yəni, qurdu onu. Və bir də onun təsis elədiyi, elə bizim Azərbaycan bayrağımızı bugünlər gör, nə qədər gözəl bir bayrağımız var. Türklük rəmzi deyirsən var, şəhidlərin qanı var, rəngi var orada, ondan sonra... Bağımsızlığımız var. Yəni, niyə bu cürə bayraq, bir kərə yüksələn bayraq bir daha enməz? Zamanında söyləyib yəni bu sözü. Və bugün də biz onu ucaltmışıq. O bayraqdan söz düşmüşkən, qoy Məhəmməd Əmin Rəsulzadə ilə mənim də adım çəkilsin yanında ki, yaxşı, bu bayrağı ilk dəfə dünyaya tanıdan qadınam mən. Ankarada, Rusun bayrağını yan. Bugün oğlum soruşmayana ki, bu bayraq bayramı keçəndə səni yada salırlar. Qətiyyən ol, ümumiyyətlə, Azərbaycanda heç bir tədbirə məni çağırmırlar. Onun da bir növrəsini Qara Fatma qoydu, Fatma Abdullazadə. Çünki onu mən zəhərlədim şeydə, Ankarada. Məni tanımadı. Cəmaat mənə təşəkkür eləyir. Bir təşkilatçılı şey vardı orada. Dünya Türk Qadınlarının toplantısı. Orada Türkiyənin naziri məni, ailədən sorumlu nazir dəvət eləmişdi. Getdim oğlum orada, iki dənə mahnı oxudum, yəni alqışlarımı topladım, indim aşağı. Pisə xanım Əzbəy, vallahi onu rəhmət eləsin, gəni-gəni. O bizi çox yaxşı tanıyırdı. Orada gördü, öpdü, qucaqlandı, deyir, ay Xalidə, niyə gəldiniz bura? Davudun səsi üçün elə darıxmışıq ki, biz qoyduz televiziyanı, yetim gəldiniz bura. Dedim, neyini mən deyirəm, sahib çıxmadılar da Azərbaycan. Mən xalqıma sahib çıxdım, dedim. Buradan bütün dünyanın 60 ölkəsinə yanvar faciəsini anlattım. Amma gələndən sonra Qeysər Xəlilov dedi ki, millətin dərdi sənə qalmışdı. Məni işimdən azad elədi. Mən məcburiyyət qarşısında gəldim buradım. Yeganə mənim
O dönemden Elçin inanırsa, mən nə qədər reportajlar gətirmişəm orada, o yanvar faciəsinə əlaqədar. Bax, Xəlil Şıvığından, o yardım göndərən adamla, sonra Namiq Kemal Zeybək, Mədəniyyət Naziri, Alparslan Türkeş, Milliyyətçi Hərəkət Partiyasının rəhbəri, sonra Süleyman Dəmirəl. Süleyman Dəmirəlin elə gözəl çıxışı var ki orada. Yəni, bunlar hələ efir üzü görməyib oğlum. Bilmirəm, sizdə o şərait var, onu burada yayınlamaq olar, o lent yazılarını. Yəni, bir dahaki səfərdə, yəni, mən danışanda onları yəni göstərin. Yəni, o qədər gözəl reportajlardır. Yəni, vətəndaş düşünməsin ki, mən yalan danışıram. Amma bu faktı axı mənim əlimdə. Onun üçün də deyirəm ki, oğlum, o bayraq günü, bayraq bayramı hiss olunmur Azərbaycanda. Deyinə, niyə? Bayraq günü bütün taksilər, bütün maşınların üzərində o bayraq olmalıdır. Kiçik-kiçik bayraqları qoysunlar da. Eyvanlarda. Eyvanlarda asılmalıdır o gözəl bayrağımız. Niyə eləmirlər bunu? Hər bir evin qabağında, heç adicə misal çəkib, oğlum, Sovetin dönəmində belə, bir Sovetski də yaşayırdı onda. Mənim mamam hər zaman Konstitusiya günüdür də, Konstitusiya günündə onların Sovetin bayrağını qapdan asırdı. Deyirdi, bu asılmalıdır. Hər kəs asırdı da çünki. Yəni, ona sahib çıxırdılar Azərbaycanlı. İndi özümüzün doğma bayrağımıza niyə sahib çıxmırlar? O bayraq uğrunda nə qədər şəhid gedən var? Bəs o 20 yanvar faciəsinin dönəmində olan şəhidlərimizdən xəcalət çəkmirlər bunlar. Axı, o uşaqlar, gənc-gənc uşaqları özlərini fəda elədilər Azərbaycan üçün. Tankın altına girdilər. Xadə xanım, mən belə düşünürəm ki, bu mənim subyektiv fikrimdir. Biz şəxsiyyətlərimizin təbliğini, onların abidələrinin ucaldılmasını yalnız hökumətdən istəməli deyilik. O, İş adamları da eləməlidir bunu. Hacı Zeynalabdin Tağıyevin davamçısı özünü sayan doğrudur. Bütün milyonçularımız kifayət qədərdir. Bəli. Dünyanın bütün ölkələrində səbələnmiş vətəndaşlarımız var. Məncə onlar daha çox səy göstərməlidir. Çünki ən azından Tağıyev timsalında bəli. Ondan nümunə götürürlər. Ondan nümunə götürürlər. Elə Arif Mansurov onu elədi də. Dövlət dövürdü ki, Arif Mansurov adicə bir rəis idi Təbiət Mühafizə Komitəsinə. Amma onun qəlbi çarpırdı Azərbaycanla. 20 yanvar faciəsi, 20 yanvar, qara yanvar kitabını yazan kişidir də o. Allah onu qəni qəni. Eldar Mansurovun əmisi. Bəstəkarın, hə. Xadi xanım, təşəkkür edirəm. Şərəf verdiniz sizə. Çox sağ olun, gəldiniz. Mən də sizə təşəkkür edirəm. Çoxdan da oğlum danışmırdım, çoxdan da xalqın önünə çıxmırdım sizin kanalınız vasitəsilə. Eyni zamanda sizin 13-cü kanala uğurlar diləyirəm. Onsuz da uğurdadır. Maşallah, ən çox sevilən, seçilən, baxılan kanal oğlum 13-cü kanaldır. Digər kanallar məndən inciməsinlər və bir də digər kanallarda çox səhvlərə yol verirlər oğlum. Yəni, məntiqsiz oxuyurlar, orada mətini çox pis günə qoyurlar, yaman günə qoyurlar, ondan şikayətçiyəm. Sizə də canı könüldən təşəkkür edirəm, çox sağ olun. Səni də çox bəyənirəm ayrıca. Təşəkkür edirəm, çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı təbəssümü ilə bizləri sevindirən, neçə illər bizi sevindirən televiziyamızın unudulmaz ismi Xalidə Əhmədova idi. Sağ olun, salamat qalın.